Azərbaycan televiziyası məkanında əsas məsələlərin müzakirə olunduğu talk-show-ya baxırsınız. Hörmətli tamaşaçılar, Azərbaycanda aparılan islahatlar daha bir mötəbər nüfuzlu beynəlxalq reyting agentliyinin hesabatında öz müsbət əksini tapıb. Söhbət Moody's reyting agentliyinin Azərbaycanın maliyyə sektorundakı islahatlara münasibətindən gedir. Təfərrüatları isə təbii ki, qonaqlarımızla müzakirə edəcək. Qonaqlarımız. Maliyyə bazarlarına nəzarət palatasının nəzarətin metodologiyası və tənzimləmə idarəsinin rəisi Orxan İsmailov. İqtisadi və Sosial İnkişaf Mərkəzinin sədri İqtisadçı Alim Vüqar Bayramov. İqtisadçı Seymur İbadov və Unikin eksperti Əhliman Abbasov. Xoş gəlmişsiniz, salamlayırıq sizi. Xoş gəlmişsiniz, hər birinizi salamlayırıq və bundan əvvəlki verilişlərdə də biz Azərbaycanın digər nüfuzlu reyting agentliklərinin hesabatlarında mövqeyinin yüksəlməsi ilə bağlı məsələlərə toxunmuşduq. İndi isə istəyirik konkret olaraq Moody's-in reyting hesabatından başlayaq və bu hesabat hansı islahatların nəticəsini özündə əks etdirir və bizim iqtisadiyyatımıza hansı dividendləri vəd edir. Orxan müəllim, olaraq sizdən başlayaq. Çox sağ olun. Qeyd etdiyiniz kimi Moody's reyting agentliyi tərəfindən ölkə ilə bağlı növbəti reyting açıqlaması oldu və bu reyting açıqlaması BA2 müsbət proqnozla stabil proqnoz nümayiş etdirdi. Bildiyiniz kimi Moody's reyting agentliyi və digər bütün reyting agentlikləri tərəfindən verilən bu qiymətləndirmələr, verilən bu kredit reytingləri ölkənin nüfuzundan bağlı növbəti dövrlərdə onun kredit reytinginə bağlı açıqlamaları öz əksində tapır və ümumiyyətlə, qlobal ictimaiyyət tərəfindən, ölkə daxilində olan ictimaiyyət tərəfindən ciddi nəzərə alınır və təhlillərdə öz əksini tapır. Və bunun üçün də bu qlobal reytinglərin verilməsi, ölkə ilə bağlı reytinglərin verilməsi müxtəlif kompleks bir qiymətləndirməni özündə əks etdirir. Bu qiymətləndirmə sözsüz ki, makroiqtisadi vəziyyət, fiskal xərclər, eyni zamanda institusional addımlar, növbəti dövrə olan proqnozlar kimi məsələlərə üzündə əhatə edir. Və təbii ki, bu dəfəki qiymətləndirmədə də bütün bu faktorlar nəzərə alındı və bütün bu faktorların fonunda ölkədə stabil makroiqtisadi artımın olması göstərilir ki, ötən ilin müvafiq dövründən 7 aylıq bir iyul ayının təhlilləri aparılır. Ölkə ötən ilin müvafiq dövründən müqayisədə daha yüksək iqtisadi artımın olduğu göstərilir. Burada 2.5 faizlik iqtisadi artım öz əksini tapmışdı. İnflyasiya göstəricilərinin yəni hədəflənən hədlərdə olması öz əksini tapır. Eyni zamanda bu iqtisadi artımın əhəmiyyətli bir hissəsinin qeyri-neft ÜDM-inlə bağlı olduğu da qeyd olunur ki, bu da qeyri-neft sektorunda aparılan islahatlar və növbəti dövrə olan proqnozlarla ibarətdir. Üzr istəyirəm, bu reyting hesabatları hər il ictimaiyyətə açıqlanır və biz belə deyə bilərikmi, bu son bir ildəki Azərbaycanın real vəziyyətini, yəni real iqtisadi vəziyyətini özündə əks etdirir? Ümumiyyətlə, bəli, bu ən az ildə bir dəfə açıqlanır. Həmçinin iqtisadiyyatda, ölkədə hər hansı bir strateji addımlar olursa və əhəmiyyətli dəyişiklər olduğu zaman da bu reyting agentlikləri tərəfindən ani reaksiya olunur və bu qiymətləndirmənin nəticələri bildirir. Və xüsusi olaraq bu qiymətləndirmələrlə bağlı qeyd eləmək istədiyim məsələ bundan ibarətdir ki, burada bank sektorundan bağlı aparılan islahatların da öz əhəmiyyəti vurgulanmışdır. Burada nəzərə alsaq ki, burada həm bank sektoru tərəfindən kifayət qədər kapital, yəni 2016-cı ildən etibarən bank sektorunda 1.9 milyard manat həcmində kapital investisiyası yerinə yetirilmişdir. Eyni zamanda qeyri-işlək aktivlərin azalması trendləri qeyd olunur. Həmçinin xüsusi əhəmiyyətli məsələ bundan ibarətdir ki, sonuncu, yəni cənab prezident tərəfindən 28 fevral tarixi problemli kreditlərin həlli ilə bağlı fərmanın da təsirləri öz əksini tapmışdır ki, burada əhalinin borc yükünün azalması və növbəti dövrlərdə onlardan yaranacaq, yəni kredit risklərinin minimallaşması qeyd olunur. Həmçinin ölkə iqtisadiyyatında aparılan islahatlar və biznes sektorunun, yəni iqtisadi real sektorda olan inkişaf, vergi islahatları, növbəti dövrlərdə yeni bizneslərin formalaşması, onların əhəmiyyətli dərəcədə öz kredit ödəniş qabiliyyətinin bərpasına gətirib çıxaran bir faktordur. Həmçinin burada xüsusi vurgulamalı məsələ bundan ibarətdir ki, növbəti dövrədə proqnozlar verilir ki, hansı hallarda bu reytinglər daha da yaxşılaşdırıla bilər ki, bu da mövcud islahatların sonluğu, məntiqi sonluğa çatması, eyni zamanda dediyimiz əhəmiyyətli kapital buferlərinin formalaşması kimi faktorlar öz əksini tapır ki, biz tərəfdən də görsənən proqnozlar, yəni ən az bank sektorundan bağlı olan və iqtisadiyyatda baş verə biləcək proqnozlar bu kimi
ehtimalların reallığa çevrilməsi və bütün bu aparılan islahatların məntiqi sonluqla başa çatmasını gətirib çıxarır. Təşəkkür edirəm, bu məsələlərə yenidən qayıdaraq. Vüqar müəllim, digər təfərrüatlara keçməzdən əvvəl istəyərdim bir məsələ ilə öz fikrinizi bildirəsiniz. Biz adətən reyting agentliklərində, ümumiyyətlə bizim mövqeylərimizin nüfuzlu beynəlxalq agentliklərinin hesabatlarında yaxşılaşdığı ərəfədə biz görürük ki, müəyyən qruplar tərəfindən bu məsələlərə bir kölgə salma meylləri də olur. Az olur, lakin olur. Bu kimi reyting agentliklərinin hesabatlarına təsir göstərmə imkanı, yəni hesabatların obyektivliyinə şübhə məqamlarına yer vermə mümkündürmü? Yəni bu qlobal brendlərdə bu hallar baş verə bilərmi? Əvvəla beynəlxalq hesabatlarda mövqeyimizin yaxşılaşması islahatlara verilən beynəlxalq qiymət baxımından çox vacibdir. Və təbii ki, hər bir ölkə çalışır ki, beynəlxalq hesabatlarda mövqeyini daha da yaxşılaşdıra bilsin, amma bunun üçün islahatlara ehtiyac var. Bir mənalı şəkildə islahatlar aparmadan və irəliləyişə, beləcə də makroiqtisadi stabilliyə nail olmadan beynəlxalq hesabatlarda mövqeyin yaxşılaşması mümkündür. Söhbət dünyanın aparıcı qurumlarının hazırladığı hesabatlardan gedir. Dünya Bankının və Mudusu biz bugün müzakirə edirik, Fitch reytinqə getirilir və təbii ki, həmin qurumların hesabatlarına təsir imkanları və siz qeyd etdiyiniz formada təsir imkanı praktik olaraq yoxdur. Nəyə görə yoxdur? Çünki bu qurumlar üçün məhz inam, yəni kredibiliti çox önəmlidir. Və bu qurumlar nəinki bizim ölkə, hər hansı bir hətta nisbətən böyük ölkələr üçün belə həmin o inamın şübhə altına alınması və ya fərqli metodologiyanı istifadə etməklə fərqli hesabatların hazırlanmasını həyata keçirmirlər və keçirə bilməzlər. Məsələn, digər tərəfdən, ondan ibarətdir ki, hər bir qurumun bəlli metodologiyası var və istər Dünya Bankının Doing Business ilə məşğul olma hesabatı və digər hesabatlarda hər bir beynəlxalq qurum metodologiyanı elan edir və hansı indikatorlar əsasında qiymətləndirmənin aparılması və hansı meyyarlara diqqət yetirilməsi, meyyarların necə dəyişməsi. Çünki burada sadəcə yekun göstəricilərin təqdim olunmasından getmir. Yekun göstəricilər hansı indikatorlar, hansı meyyarlar dəstəkləyir. Məsələn, Azərbaycanın kredi reytingi stabil saxlanıbsa və kredi reytingində artımlar varsa, nədən bu belə bir qənaətə gəldi? Nə üçün Modus kredi reytingin stabil saxlanması ilə bağlı qərar qəbul etdi və təbii ki, həmin qərarın əsaslandırması bir mənalı şəkildə verir və heç bir halda əsaslandırma olmadan beynəlxalq hesabatlarda ölkə ilə bağlı, yalnız bizlə bağlı deyil, digər ölkələrlə bağlı fərqli və yüksək yerlərin və mövqələrin verilməsi praktik olaraq mümkündür. O baxımdan təbii ki, hansısa bir, xüsusən beynəlxalq qurumların bəlli metodologiya əsasında hazırladığı hesabatlara kölgə salmaq, təbii ki, bu yəni xeyri dərəcədə qeyri-ciddi bir yanaşma olar. Çünki yenə də qeyd edirəm ki, istər Dünya Bankı, istər digər beynəlxalq qurumların bəlli metodologiyası olması ilə yanaşır, həm də onların bir tarixi var. Və o tarixin, o həmin qurumlar üçün, yəni yumşaq, sadə desək, ad çox önəmlidir. Yəni həmin qurumlar üçün imic və ad itirmək praktik olaraq qurumun iflası deməkdir. O baxımdan təsir imkanları yoxdur və hər bir hesabata, istər bugün müzakirə etdiyimiz hesabat, istər əvvəlki dövrlərdə müzakirə etdiyimiz hesabatlara diqqət yetirəndə hər bir hesabatda ölkə ilə bağlı ayrıca açıqlamalar var, ayrıca qiymətləndirmə var və qiymətləndirmədə bəlli və görünən metodologiya, indikatorlar qeyd olunur ki, həmin indikatorlara baxmaqla nəinki, yəni iqtisadçılar və ya qərarların qəbulunda iştirak edən, hətta adi vətəndaş belə həmin meyyarları və indikatorları müqayisə etməklə, baxmaqla, indikatorları necə dəyişdiyini izləməklə, təbii ki, bizim qiymətimizin necə yarandığını müəyyənləşdirmək imkanı malikdir. Seymur müəllim, Orxan müəllim biraz əvvəl ümumi hesabatla bağlı təsəvvürün formalaşması üçün əsas məlumatları diqqətə çatdırdı. Sizin üçün bu hesabatda daha çox diqqət yetirilməli olan məqamlar nələrdən ibarətdir? Siz hesabatla tanış olarkən hansı qeydləri özünüz üçün xüsusilə əhəmiyyətli hesab edirsiniz? İlk olaraq mən giriş olaraq vermək istərdim ki, bir balaca geniş auditoriya olduğu üçün ASDV-nin biraz məsələnin hansı səmtdən olduğu biraz izləyicilərimizə aydın olsun. Yəni, bu kredit agency deyilən, yəni kredit agentlikləri nə üçün fəaliyyət göstərir, bunların hədəfi nə üçündür? Bildiyiniz kimi, dünyanın müxtəlif yerlərində investorlar var ki, onların müəyyən sərbəst vəsaitləri olur ki, hər zaman investor pul qazanmaq məqsədi ilə öz vəsaitlərini yatırmağa çalışır. Və belə olduğu halda, onların etibar edəcəyi müəyyən bir mənbələr olmalıdır ki, onlar həmin o mənbələrə istinad edərək və eyni zamanda paralel olaraq öz araşdırmalarını apararaq investisiya qərarlarını verə bilsinlər. Hal-hazırda biz Moody
üzərindən müzakirələrimizi elə etdiririk. Amma eyni zamanda dünyanın bir çox kredit agentlikləri var ki, bura ən nüfuzlu üçdür, yəni Moody's-dir, S&P-dir, Fitch-dir ki, bunlar da Amerika Birləşmiş Ştatlarında yəni qeydiyyatdan keçmiş və dünya üzrə fəaliyyət göstərən kredit təşkilatlarıdır. Və bunların da sırf hədəfi bu reytingləri verməkdə sırf buna yönəlib. Yəni, reytinglər də müxtəlif cür təsnif oluna bilər, amma ən önəmli olan reyting dərəcəsi, yəni hal-hazırda bizi BA, yəni BA2-disə, bizim üçün investisiya dərəcəli sayılan BA, yəni BBB-dır, yəni 3B olub, minus olandır ki, yəni bizim ümumiyyətlə ölkə olaraq fəaliyyətimiz dövrü ərzində ən yüksək, yəni aldığımız reyting olub ki, sonra müəyyən hadisələr baş verdikdən sonra və xüsusilə də bu revalvasiya hadisələrindən sonra və müəyyən iqtisadi artımda ləngimələr olduqdan sonra, yəni 2015-2016-cı illərdə bizim kredit reytingimiz 3B səviyyəsində bir neçə pilli olaraq salınıb. Və mən düşünürəm ki, bizim dövlət olaraq ümumiyyətlə müəyyən hədəfimiz sırf o həmin reytingi əldə etmək olmalıdır və planlı şəkildə biz əvvəl 15-16-cı illərlə biz müqayisə etdikdə köklü bir dəyişikliyin olduğunu müşahidə edə bilərik. Bu həm iqtisadi baxımdandır, həm həyata keçirilən, yəni bütün bu müxtəlif sferalarda olan müsbət tendensiyalardır. Yəni, biz nə üçün bu nailiyyəti əldə etdiyimizi başa düşmək üçün ilk olaraq əvvəlki tövsiyələrinə baxmaq məcburiyyətindəyik ki, onların dedikləri nə idi, dövlətə və yaxud dövlət üçün negativ şeylər nələr göstərmişdilər və biz nəyə görə indi hal-hazırda bizim bu reytingimiz qalxmaq üzrədir. Nələr eləmişik ki, bu bizə pozitiv olaraq yazılıb və bizim reytingimiz artırılıb. Yəni, ilk olaraq, yəni bəlli idi ki, hər bir kredit agentliyinin müəyyən özünün metodologiyası var. Bu yazılır və buna heç kimi müdaxilə eləmək ixtiyarı olmur və bu açıqlanan bir metodologiyadır. Və həmin o metodologiyanı hətta başqaları götürüb, təbii ki, razılığı ilə şirkətin razılığını almaqlı, lisensiyasını almaqlı, özləri də bir model şəklində tətbiq eləyə bilərlər. Ora giriş verilənlərini daxil etməklə reytingi almaq mümkündür. Yəni, sizin sualınızın cavabı olaraq mən vurğuluyum ki, yəni belə müdaxilə mövzusu bu ola bilməz. Əsassız. Bəli, əsassız müdaxilə deyil və qınaq obyektləri də yersiz olaraq, yəni qınaq obyektinə çevrilir. Üzr istəyirəm, investorun müraciət etdiyi və inandığı Moody's, Fitch və digər reyting agentlərinin adını çəkdiniz. BA2 reytingi investorun öz kapitalını həmin ölkəyə yatırmaq üçün kifayət edirmi? Düşünürəm, bəli, edir. Bu sırf, belə deyək, sizin sualınızın cavabı olaraq belə vurğulayım ki, bu güvən göstəricisidir. Təbii ki, reytingin nə qədər yüksək olmağı dövlət üçün bir o qədər pozitiv bir amildir. Amma ən azından biz müqayisə eləsək özümüzü, misalən Rusiyada həmin səviyyədən salınmışdı. Hətta bizi ilə eyni səviyyədə idi, amma apardığı islahatlar nəticəsində il ərzində o da əvvəlki reyting səviyyəsinə qalxıb. Və mən inanıram ki, yəni aparılan bu islahatların nəticəsi olaraq həmin o biz də həmin o səviyyə nail ola biləcəyik, hətta daha yüksəklərinə nail ola bilərik. Yəni inflyasiyanın aşağı həddə olması və belə deyim, eyni zamanda dövlət borclarının azaldılması, bu kimi müsbət tendensiyalar və digər tərəfdən də müəyyən mənada bizim ehtiyatlarımızın, valyut ehtiyatlarımızın kifayət qədər artması, bunlar hamısı pozitiv olan bir amillərdir və göz qabağında olan, danıla bilməyən faktorlardır ki, bunlar da bütün agensilərin hamısının vurğuladığı əsas məsələlərdən biridir ki, pozitiv nəticələrə bunlar səbəb olur. Əhliman müəllim, Seymur müəllim bank sektorunda sağlamlaşdırma tədbirlərindən danışdı. Siz necə hesab edirsiniz? Bugün Azərbaycanda bank sektorundakı ümumi vəziyyəti necə ifadə eləmək olar və bugün Azərbaycanın bank sektoru xarici şoklara hazırdır, nə dərəcədə hazırdır? Təşəkkür edirəm sualınız üçün. İlk öncə qeyd edeyim ki, mən də qatılıram ki, bu kimi hesabatların təqdim elədiyi, bu kimi kredit reyting agentlərinin təqdim elədiyi hesabatlar kifayət qədər əhəmiyyətlidir bir neçə istiqamətdən. Bunlara qeyd olunduğu kimi, istər xarici investorun ölkəyə cəlb edilməsində, deyək ki, əhəmiyyətli bir alətdir, ölkələr bundan istifadə edə bilər. Digər tərəfdən bu təkcə xarici investorun yox, eyni zamanda daxildə də iqtisadi aktivliyin davam etdirilməsi, daxili iqtisadi subyektlərə bir güvənin verilməsi üçün əhəmiyyətli bir alətdir. Eyni zamanda digər tərəfdən bu həm idarə edicilərə bir imkan verir ki, öz addımlarını qiymətləndirsinlər, yəni onu bir göstəricisini görsünlər. Bu üç istiqamətdə mən hesab edirəm, deyək ki, bu
deyək ki, hesabat üzərində müzakirə həm ictimai əhəmiyyət daşıyır, həm də ciddi ölkəmiz üçün töhfələr vəd edə bilər o agentliklərdəki mövqeyimizin yaxşılaşmasına. Eyni zamanda hesab edirəm ki, biz oradakı pozitiv məqamlara köçlənməklə yanaşı. Eyni zamanda çağırışlara biz baxmalıyıq ki, qarşıdakı dövrlərdə o mövqeyimizin yaxşılaşdırılması üçün biz hansı addımlar atmalıyıq. Çünki deyək ki, o bir kompleks tədbirləri, eyni zamanda bəlli bir deyək ki, rekomendasiyalar təqdim edən sənəddir. Oradakı çağırışları da nəzərə alaraq, eyni zamanda deyək ki, o müsbət trendi davam etdirməklə biz deyək ki, bu hesabatdan qarşıdakı dövrlərə daha müsbət nəticələr ala bilərik. Sizin verdiyiniz konkret sualı isə onu qeyd edim ki, təbii ki, bank sektoru dövlətin dəstəyi ilə ötən illərdəki deyək ki, o təlatümdən xilas oldu bu bank sektorunun indiki dövrdə. Eyni zamanda makroiqtisadi inkişafın da makroiqtisadi göstəricilərində yaxşılaşması bank sektorunun müəyyən qədər artıq daha hesab eləyək ki, rahatladı. Amma bu, o demək deyil ki, biz bank sektorunun əvvəlcədən mövcud olan çətinliklərini biz deyək ki, görməzdən gəlməli deyil. Təbii ki, qarşıdakı dövrlərdə daha yaxşı nəticələrin əldə edilməsi üçün bank sektorunun sizin qeyd elədiyiniz xarici şoklara, xüsusən də deyək ki, neftdən asılılığını və yaxud da xarici iqtisadi şoklara deyək ki, təsirlənməsini biz minimumlaşdırmalıyıq. Bu da deyək ki, müxtəlif istiqamətdə, müxtəlif deyək ki, siyasət alətləri vasitəsilə həmin sənəddə qeyd olunub. Hesab edirəm ki, verilişin gedişatında daha detallı qaydar bu məsələlər. Bəli, təşəkkür edirəm. Bank sektoruna bağlı icazə olarsa əlavələr eləyərdim. Bəli, bu reyting qiymətləndirməsində xüsusi məsələ, yəni bank sektoruna bağlı olan məsələdir. Yəni bank sektoru ümumiyyətlə iqtisadiyyatın əsas drayveri kimi çıxış edən bir faktor olduğuna görə, ona görə həmin sektorda baş verən trendlər hesab edirəm ki, bu reyting qiymətləndirməsinin özülündə dayanan bir faktorlardandır. Burada növbəti dövr üçün proqnozlar yenə demək istərdim ki, bəli, müəyyən bank sektorundan bağlı məlum 2014-cü ilki neft qiymətlərinin düşməsi, manatın bir növ məzənnəsinin 0.78 həddindən 1.70 həddinə qədər yüksəlməsi bu sözsüz ki, bank sektorunun aktivlərinə də təsir etdi. Bank sektorunda birbaşa zərərlər formalaşdı, bu dollarlaşma ilə bağlı olan məsələlər idi. Digər hal isə, belə deyək, xarici borcda borc götürmüş borc alanların öz vəsaitlərini geri qayıtarmaq, xarici valyutada gəlirlərinin olmadığına görə bir növ ödənişlərin etməsində yaranmış çətinliklər idi ki, buna görə də bank sektorunda müəyyən bir zərərlər formalaşmışdı. Elə həmin dövrdən başlayaraq, yəni bir növ bank sektoruna olan inamın da azalması vardı. Bu dövrdə əmanətlərin tam sığortalanması ilə bağlı qərar qəbul olundu. Bu qərar depozit axınının, depozit çıxışlarının əhəmiyyətli dəyərlərdə dayanmasını və növbəti dövrlərdə bir növ bank sektoruna olan inamın formalaşmasında əsas rol oynadı. Buna əlavə, yəni bank sektorunun əsas aktivlərindən bağlı olan məsuliyyətli kreditləşmə ilə bağlı, sağlam borclanma ilə bağlı prinsiplər tətbiq olundu ki, bu növbəti dövrdə həm əhalinin, həm biznes subyektlərinin xarici valyutada borclanmasını bir növ məhdudlaşdıran, eyni zamanda bu cür xarici valyutadan formalaşan risklərin minimallaşdırılmasına gətirən məsələlər idi. Bütün bu faktorların təsiri olaraq, yəni həm milli valyutaya bu dövrdə inam bərpa olundu və biz həm depozit hissəsində, eyni zamanda kreditlərin verilməsi hissəsində ciddi azalmalar görürük. Yəni belə ki, biz pik nöqtəsində 85%-ə qədər dollarlaşma mövcud idi isə, depozitlər sayısında artıq, yəni Moody's reyting qiymətləndirməsində də 7 aylıq nəticələrə görə 62% olduğu qeyd olunur. Həmçinin təxminən 50% ətrafında olan dollarlaşma, bu aktivlər tərəfdə olan dollarlaşma hal-hazırda 32-35% həcmindədir ki, bu da müsbət bir trendlərdir. Və digər də qeyd etdiyim kimi, yəni burada aparılan siyasət, aparılan islahatlar həm bank sektoruna əlavə investisiyaların gəlməsinə, yəni kapital buferinin formalaşmasına gətirib çıxardı. Yəni Moody's qiymətləndirməsi özünün qiymətləndirdiyi banklarda birinci dərəcəli kapital adekvatlığını 21.5% olaraq, ortalama 21.5% olduğunu qeyd edir. Yəni bu da nəyin göstəricisi? Yəni bu kapital adekvatlığı göstərisi buna görədir ki, yəni bankın mövcud olan kapitalının onun riskli aktivlərinə nisbəti nədən ibarətdir? Normativ olaraq bu 10% hal-hazırda qəbul olunubdur və bu göstərici əgər qiymətləndirmədə 21% isə bu, yəni həm bank sektorunun mövcud olan kapitalının onun növbəti şoklara dayanıqlığına bir növ göstərən bir faktor kimi çıxış edir. Eyni zamanda növbəti dövrlərdə də bir növ kreditləşmənin artması faktorudur. Bu real sektora verilmiş kreditlərin təkcə 7 ay ərzində
12% artımı qeyd olunubdur həmin bu qiymətləndirmədə və bütün bu göstəricilər də növbəti dövrdə də bu kredit aktivliyinin daha da bərpa olması və növbəti dövrdə bir növ bank sektorunun həyata keçirilən islahatlar və bank iqtisadiyyatda baş verən müsbət trendlərin eyni zamanda kreditləşmə vasitəsilə də bir növ əlavə bir maliyyə resurslarının iqtisadiyyatçı cəlb olması nəticəsində daha da artım, ikinci round effektlə daha da artması ehtimallarını bir növ möhkəmləndirir. Biz bu məsələyə təşəkkür yerinə qayıdaraq, indi isə istəyərdim bu ilin əvvəlində regional konfransda dövlət başçısının həm reyting agentliklərinin hesabatlarında mövqelərimizin yüksəlməsinə bağlı, eyni zamanda ölkəmizdəki sərmayə mühitinə bağlı fikirlərindən qısa bir hissəyə nəzər sala, daha sonra söhbətimizi davam etdirəcək. Aparılan uğurlu siyasət ölkəmizə böyük həcmdə vəsaitin, sərmayənin gətirilməsinə gətirib çıxardı və 15 il ərzində təxminən 250 milyard dollar sərmayə Azərbaycana qoyuldu və bu sərmayənin yarısı xarici sərmayədir. Yəni, xarici investorlar üçün Azərbaycan çox cəlbedici ölkədir. Azərbaycanda mövcud olan sərmayə iqlimi xarici investorları həvəsləndirir. Bir rəqəmi də diqqətinizə çatdırmaq istəyirəm. İlk dəfə Azərbaycan Dünya Bankının Doing Business hesabatında 2006-cı ildə qeyd olundu və o vaxt Azərbaycan 98-ci yerdə qərarlaşdı. Aparılan köklü islahatlar nəticəsində, investisiya iqliminin yaxşılaşdırılması nəticəsində son hesabatda Azərbaycan dünya miqyasında 25-ci yerdədir. Yəni bu deməyə əsas verir ki, bundan sonra da həm daxili, həm xarici investorlar Azərbaycana böyük həcmdə sərmayə qoyacaqlar və beləliklə bu sərmayə imkan verəcək ki, bundan sonra da iş yerləri yaradılsın, yeni müəssisələr yaradılsın və ölkəmiz inamla inkişaf etsin. Bəli, dövlət başçısının çıxışını dinlədik, rəqəmlər səsləndirildi. Vüqar müəllim, qeyd olundu ki, biznes və investisiya mühiti ilbəil daha da yaxşılaşdırılır. Bu, istiqamətlərini müəyyənləşdirməyə çalışsa, hansı istiqamətləri biz əsas faktorla, əsas istiqamətləri qeyd edə bilərik? İnvestisiya mühitinin yaxşılaşdırılması əslində iki aspektdən vacibdir. Birincisi, investisiya mühitinin yaxşılaşdırılması və bizim bugün müzakirə etdiyimiz beynəlxalq hesabatlardakı yerimizə birbaşa təsir göstərir. İkincisi, beynəlxalq hesabatlardakı yerimiz yaxşı investisiya mühiti kontekstində daha çox investisiyanın cəlb edilməsinə imkan yaradır. Və Cənab Prezidentin də qeyd etdiyi kimi, Dünya Bankının Doing Business hesabatında mövqeyimizin yaxşılaşdırılması həm də xarici sərmayənin cəlb edilməsi baxımından vacib idi. Hansı istiqamətlərdə biz investisiya mühitinin yaxşılaşmasını müşahidə etmişik? Təbii ki, 2015-ci ildən sonra aparılan dərinləşmiş islahatlar iqtisadiyyatın fərqli sektorunda, xüsusən də elektron xidmətlərin tədbiqi və iqtisadiyyatın liberallaşmasının əsasında həm iş adamlarının, həm vətəndaşlarının dövlət xidmətlərinin çıxış imkanını artırıb. Nəzərə alsaq ki, bugün və xüsusən 2015-ci ildən sonra çoxlu sayda biz dövlət xidmətlərinin elektronlaşmasını müşahidə etmişik və əmlakın qeydiyyata daxil olmaqla çox fərqli sektorlarda elektron xidmətlərin və elektron məhsulların tətbiq edilməsinə və təklif edilməsinə gətirib çıxarıb. Eyni zamanda elektronlaşma və Dünya Bankını nəzərə alsaq ki, hesabat hazırlanan zaman əsas meyarlar həm proseduraların sayıdır ki, elektronlaşma proseduraların sayının azalmasına gətirib çıxarıb və sahibkar daha az prosedura keçməklə dövlət xidmətini əldə etmək imkanı qazanır. Bu günlərin sayına birbaşa təsir göstərir, çünki proseduraların sayının azaldılması daha az gün sərf etməklə dövlət xidmətinin əldə edilməsi anlamına gəlir və sözsüz tələb olunan xərcin məbləğində azalmalar var ki, bu da təbii ki, Azərbaycanın Dünya Bankının söz gedən hesabatında mövqeyinin daha da yaxşılaşmasına gətirir və xüsusən bizim bugün müzakirə etdiyimiz hesabat kontekstində xüsusən qeyd etmək lazımdır ki, 2018-ci ildən etibarən Azərbaycanda ölkə prezidentinin təşəbbüsü ilə və siyasi iradəsinin əsasında gizli iqtisadiyyata qarşı mübarizənin dərinləşməsi və qeyri-rəsmi məşğulluğun rəsmiləşməsi müşahidə olunur. Bu çox vacibdir. Bu bir tərəfdən təbii ki, iqtisadiyyatın legallaşma səviyyəsinin artırılması və iqtisadiyyatın liberallaşdırılması baxımından vacibdir. Körgə iqtisadiyyatı və gizli iqtisadiyyat bir mənalı şəkildə iqtisadi aktivliyi və bazardakı xalis rəqabətə negativ təsir göstərən faktorlardan və körgə iqtisadiyyatının
ÜDM-də payı və bütövlükdə miqyasının minimumlaşdırması həm də investorlar üçün, həm yerli, həm xarici sahibkarlar üçün, investorlar üçün yeni imkanlar yaradır. Bu baxımdan təbii ki, biz həm də son islahatların birbaşa iqtisadiyyata və investisiyanın cəlb edilməsinə müsbət təsirlərini müşahidə edə bilər və sözsüz son hesabatda mövqeyimiz və kredit reytinginin qorunub saxlanması həm də investisiya cəlb edilməsi baxımına və bizim yerli qurumların borçlanması və daha aşağı faizlə borçlanması baxımından çox vacibdir və söz təbii ki, əsas hədəf ondan ibarətdir ki, xüsusən bankların və maliyyə sektorunu fəaliyyət göstərən qurumların xarici borc asılılığını aradan qaldırmasına nail olmaq mümkün olsun və Türkiyə xanım öncə sual vermişdi xarici şoklardan sığortalanmaqla bağlı və məncə çox vacib məqamdır. Biz 2015-ci ilə müqayisə etsək, 2015-ci ildə xüsusən də xarici şokların təsiri baxımından indikatorlardan biri Azərbaycan Kommersiya Banklarının xarici borc öhdəliklərinin kifayət qədər yüksək olması idi. Və nəticə itibarən biz ötən müddətdə xarici borc öhdəliklərinin azalmasını müşahidə edirik və xarici borc öhdəliklərinin azalması xarici şokların ölkəyə, beləcə də bank sektorunun təsirlərini minimumlaşdırması baxımından vacib. Likviditetin artması və bank sektorunun dayanıqlığının güclənməsi müşahidə olunur və eyni zamanda rəsmi olaraq təbii ki, problemli kreditlərin həcmindədir 2019-cu ildə azalmalar müşahidə olunur və güman olunur ki, növbəti mərhələdə bank sektorundakı islahatlar problemli kreditlərin ümumi kredit portfelindəki payının bir rəqəmli həddə qədər azalmasını gətirib çıxara bilir. O baxımdan mərhələli şəkildə potensial xarici şoklardan sığortalanma və xarici şokların təsirlərini minimumlaşdırması təbii ki, prioritetdir. Və sözsüz, qlobal olaraq heç bir ölkə xarici şoklardan sığortalanmayıb, hər zaman xarici şokların olması riskləri və ehtimalları var. Amma təbii ki, islahatlarda da məqsəd ondan ibarətdir ki, əgər növbəti illərdə yeni qlobal şoklar yaranarsa, onun Azərbaycan iqtisadiyyatının təsirlərini minimumlaşdırmaq mümkün olsun. Dayanıqlıq təmin olsun. Və söhbətin məqamında istəyərdim auditoriyamızda sual var. Bəli, söhbətə qoşaq. Buyurun, özünüzü təqdim edin. Salam, mən Hüseynzadə Orxan, Bakı Biznes Universitetinin tələbəsiyəm. Sualım bundan ibarətdir ki, Azərbaycanda investor reytingləri əldə etmək üçün nə etmək lazımdır? Yəni, daha çox hansı sahələrdə inkişaf edir investor reytingləri? Sualın cavabı olaraq qeyd edə bilərəm ki, təbii ki, bunun üçün müəyyən bir metodologiya tətbiq olunur və həmin metodologiyaya uyğun olaraq kredit reytingləri hesablanır. Və burada müəyyən bir artıma nail olmaq üçün, yəni investisiya yəni investment grade deyə bir dərəcəyə 3B- olmaq üçün təbii ki, müəyyən tövsiyələr də olur ki, həmin kredit agentlikləri tərəfindən həmin tövsiyələrin yerinə yetirilməsi müəyyən bir müsbət nəticələr verə bilər. Yəni, mən əvvəl də çıxışda qeyd elədim ki, Azərbaycanın hədəfi daha da irəli olmalıdır və xüsusilə qeyd etmək istəyirəm ki, islahatların daimi olması, yəni müəyyən işlər görüldü, dayandı, yox, bunların daimi olması əsas şərtlərdən biridir ki, davamı gəlsin. Düzdür, qısa müddət ərzində, 2 il ərzində çox böyük islahatlar görülüb, yəni birini qeyd olundu ki, ağarma, misal üçün, vergidən azad olmaqla qeyri dövlət sahəsində çalışanların müəyyən bu ağarmaya gətirib çıxardıb. Yəni, kölgə iqtisadiyyatının azalmasına, vergidən yayma hallarının azalmasına gətirib çıxardıb. Amma tövsiyələrdən biri də ondan ibarət idi ki, iqtisadiyyatın şaxələndirilməsi olmalıdır. Yəni, və xüsusilə də bir neçə sahə vurğulanırdı ki, o sahələr kənd təsərrüfatı birinci, nəqliyyat ikinci sahə, turizm üçüncü sahə olaraq qeyd olunurdu. Və biz artıq kənd təsərrüfatında son mən deyə bilərəm ki, bir çox yəni islahatlar artıq həyata keçirilib və bunun nəticəsi olaraq biz bunu ümumdaxili məhsulun payında görə bilirik. Yəni, kənd təsərrüfatının artması, qeyri-neft sektorunun yəni artması. Bunlar artıq müsbət tendensiyalardır, amma düşünürəm ki, asılılığı, neftdən olan asılılığı azaltmaq üçün, çünki neft komoditi, xammal olduğuna görə onun qiyməti həddindən artıq volatildir, yəni həddindən artıq dəyişkəndir. Və yadınızdadırsa, vaxt var idi, 40 səviyyəsinə qədər neft düşmüşdü və bu hər zaman ola bilər və bu heç kim tərəfindən tənzimlənə bilən bir alət deyil. Ona görə də buna hazır olmaq üçün, belə bir şoklara, yəni əsas xarici şoklara hazır olmaq üçün ilk olaraq islahatlar davam etdirilməlidir, qeyri-neft sektoru, yəni payı biraz azaldılmalıdır və şaxələnmə olmalıdır.
Bizim yəni başqa sahələr, məsələn, daşınma sahəsində qeyri sektor artırılmalıdır və eyni zamanda da daşınma sahəsində bizim böyük imkanlarımız var. Çünki Azərbaycan İpək yolu üzərindədir və burada bu sahədə artıq Ələt limanı tikilib və onun davamı da olacaq və bura qoşulanların sayı artdıqca biz bu sahədə də müəyyən öz gəlirlərimizi artırmağa nail ola bilərik. Eyni zamanda bildiyimiz kimi turizm sahəsində də bir çox nailiyyətlər əldə olunub və bunun daha da artırılması bizə gələcəkdə müəyyən müsbət tendensiyalar nail olmağa gətirəcək və bu da eyni zamanda bizim kredit reytingimizin yüksəlməsinə səbəb olacaq. Mən Bakı Biznes Universitetinin tələbəsi Atəş Şevi Mətanət. Bayaqları biz Cənab Prezident İlham Əliyevin çıxışından belə bir məlumat əldə etdik ki, Azərbaycan 2006-cı ildə reyting səviyyəsinə görə 98-ci yerdədir. Lakin müasir dövrdə isə artıq o səviyyəyə görə 25-ci yerdədir. Yəni sualım odur ki, hansı islahatlar səbəb olmuşdur ki, Azərbaycan bu qədər inkişaf edib bu yerə gəlib çıxmışdır? Bu məsələlərlə bağlı əsas qeydləri vurğuladılar. Yəni, istər maliyyə sektorunda və yaxud da fiskal sahədə deyək ki, bir neçə istiqamətdə dövlətin atdığı addım var. Amma bu uzun bir periodu əhatə elədiyi üçün bunu detallı olaraq qeyd eləmək müəyyən qədər çətindir. Amma son dövrlər baxımından biz qeyd eləsək, xüsusən də bu aşağı neft qiymətlərinin yaratdığı riskdən sonra dövlətin əlindəki alətlər vasitəsilə, deyək ki, monetar tənzimləmə və yaxud da fiskal stimul vasitəsilə bu situasiyadan, deyək ki, bu situasiyanın nəticələrini, mənfi nəticələrini neytrallaşdırması bu müəyyən qədər son dövrlərdə ölkə iqtisadiyyatının ayrı-ayrı göstəricilərinə pozitiv təsir göstərir. Amma sual çox genişdir, yəni onu deyim. Yəni, hesabatda biz həm nəzərə alsaq, həm ötən ilə, həm bu il Azərbaycan, ötən ilə ən çox islahat aparan 10 ölkə, bu il isə ən çox islahat aparan 20 ölkədən biri olaraq elan olmuş və Dünya Bankı eyni zamanda nə üçün ölkələri ən çox islahat aparan ölkə elan etməsi ilə bağlı islahatların sayı daxil olmaqla məhz qeyd edir. Və nəzərə alsaq ki, konkret olaraq təbii ki, qeyd olunduğu ki, müddət uzun müddətdən biz 2019-cu ildə aparan islahatları nəzər salsaq, Dünya Bankının qiymətləndirməsinə görə Azərbaycan 4 istiqamətdə islahatları dərinləşdirə bilib. Bu, əmlakın qeydiyyata alınması ilə bağlıdır. Əmlakın qeydiyyata alınması ilə bağlı islahatların dərinləşməsi və xüsusən elektron xidmətlərin tədviq olunması həyata keçirilib. Kreditlərə çıxış imkanlarının genişləndirməsi və həm kredit bürolarının yardılması və kredit məlumatlarının bölüşdürülməsi və vətəndaşların eləcə də kredit borclananların məlumatlara çıxışın imkanlarının genişlənməsi müşahidə olunub. Kiçik investorların hüquqlarının qorunması ilə bağlı atılan addımlar, bu çox vacibdir. Əslində uzun müddət kiçik investorların hüquqlarının qorunması məsələsi ən çox müzakirə edilən məsələlərdən biridir. Çünki nəticə itibarilə, xüsusən iri səhm cəmiyyətlərində kiçik investorların hüquqlarının qorunması ilə bağlı müəyyən çətinliklər vardır və praktik olaraq aparılan islahatlar həmin hüquqların qorunmasına və kiçik investorların məhz bu kontekstdən hüquqların tam olaraq dövlət tərəfindən zəmanət verilməsi həm də qorunması, həm də onların qərarların qəbul edilməsindən təsir imkanlarının gücləndirilməsindən gətirib çıxardı və müqavilələrin, yəni qərarların icrası ilə bağlı aparılan islahatlar, burada təbii ki, müqavilələrin icrası ilə bağlı islahatlar Azərbaycanın Dünya Bankının Doing Business hesabatındakı mövqeyini birbaşa təsir göstərir. Amma biz, təbii ki, 2006-cı ildən 2019-cu ilədək olan müddəti xarakterizləsək, burada təbii ki, çoxlu sayda islahatlar var. Üstəsəndə elektron xidmətlərin təklif olunması, çox fərqli xidmətlərin, dövlət xidmətlərinin elektronlaşması, korrupsiya qarşı mübarizənin gücləndirməsi, kölgə iqtisadiyyatının minimumlaşdırılması, monopoliyanın minimumlaşdırılması, bazarın liberallaşdırılması baxımından fərqli sektorlarda biz fərqli islahatları ötən müddətdə müşahidə etmişik. Orxan müəllim, bu ilin 8 ayının göstəricilərindən iki istiqaməti istəyərdim səsləndirim. Bu il əhalinin banklarda olan əmanətləri 6.6% artıb, eyni zamanda bankların iqtisadiyyata kredit qoyuruşları 12.4% artıb. Siz bayaq çıxışlarınızın birində qeyd etdiniz ki, həmin bu dünya neft qiymətlərində bu qiymətlərin volatilliyi əlbəttə ki, həm də ölkə iqtisadiyyatından yan keçməmişdi, təsirləri yan keçməmişdi və müəyyən bir period, məsələn 2018-ci ilə qədər deyək, 2017-2018-ci illərə qədər Azərbaycanda ictimaiyyət arasında, əhali arasında bank sektoruna inam azalmışdı. Hazır ki, göstəricilərlə elə qeyd etdiyim məqamlarda artıq bu inamın bərpası iddiasını irəli sürə bilərikmi? Hesab edirəm ki, bu artıq bir ilkin əsaslar kimi çıxış eləyə bilər. Və qeyd etdiyiniz kimi, 2015
belə deyək, məzənnə dəyişikliklərindən sonra bir növ həm bank sektorunda, eyni zamanda iqtisadiyyatda bir durğunluq yaranmışdı. Həm investorlar, bir növ iqtisadiyyatda real sektorun nümayəndələri, eyni zamanda istehlakçılar, yəni əhalinin bir növ kredit davranışında, eyni zamanda biznes davranışında bir durğunluq yaranmışdı. Bu, et sözsüz ki, bank sektorunun da davranışına təsir elədi və iqtisadiyyatda bir növ iqtisadiyyatda baş verən gerilmə, onların da həm kredit aktivliyinin azalmasına, eyni zamanda daha çox bir növ fəaliyyətin daha çox problemli aktivlərə fokuslaşması və fəaliyyətin o problemli aktivlərin həll edilməsinə yönəlməsini gətirib çıxarmışdı. Eyni zamanda əmanətçilər də öz investisiyalarında bir növ dayanmışdılar. Lakin 2017-ci ilin təxminən ikinci yarısından başlayaraq biz həm əmanət portfelində həm bir növ artım tendensiyasına başladı və burada maraqlı tərəf bundan ibarət idi ki, əhali əsasən manatda olan əmanətləri investisiya edirdilər və bunun nəticəsidir ki, elə dollarlaşma da, əmanət sahəsində olan dollarlaşma da əhəmiyyətli dərəcədə azalıbdır. Eyni zamanda bütün bu iqtisadiyyatın bərpa olması növbəti dövrlərdə iqtisadiyyata yeni banklar tərəfindən yeni kreditlərin verilməsinə gətirib çıxardı. Və artıq qeyd olunan məsələdə, yəni artıq bank səhmdarları banklara əlavə 1.9 milyard həcmində kapital investisiya etməklə, yəni bir növ növbəti dövrdə biznes fəaliyyəti ilə bağlı bir təsdiq elədilər ki, yəni biz bu biznesin davamını gətirib çıxaran və növbəti dövrdə bu biznesin davamı davamlı şəkildə həyata keçirilməsini bir növ təsdiqləyən faktor oldu. Və bütün bunların nəticəsidir ki, yəni artıq bir növ maliyyə vasitəçiliyi öz yeni bir mərhələsinə keçibdi. Artıq yəni banklar öz problemli aktivlərinin həlli ilə bağlı, yəni sadəcə çəkişmələr formasında həm real sektor nümayəndələri, eyni zamanda əhali ilə deyil, yəni aktiv şəkildə iqtisadiyyatın kreditləşməsinə yönələcəklər növbəti dövrdə. Bu müsbət trendlər var və növbəti dövrlərdə də hesab edirik ki, aparılan bu islahatlar nəticəsində bu davam edəcək. Yəni bayaqları qeyd elədiyim kimi, yəni burada həm biznes sektorunun inkişaf etdirilməsinə bağlı aparılan islahatlar, bu vergilərlə bağlı olan islahatlardır, institusional islahatlardır ki, korporativ idarə etmə gətirən məsələlərdir. Eyni zamanda əhalinin sosial paketlərini biz nəzərdə tuturuq ki, burada kompleks islahatlar həyata keçirilir. Burada həm əhalinin minimum əmək haqqının artırılması, eyni zamanda pensiya ödənişlərində aparılan addımlar, yəni növbəti dövrdə həmin əhalinin bir növ gəlirlərinin artması və bunların da davranışında fərqli bir trendin yaranmasına gətirib çıxaracaqdır. Əlavə edə bilərəmmi? Mən sadəcə bu bank sektorunun nə qədər bu önəmli olduğunu iqtisadiyyat üçün bir misalla göstərmək istəyirəm ki, bildiyimiz kimi 2008-ci ildə beynəlxalq iqtisadiyyatda müəyyən bir krizis yarandı və bu krizisin mənbəyi Amerika Birləşmiş Ştatlarında, xüsusilə bank sektorunda yaranmışdı. Və həmin dövrdə ən böyük banklarından biri sayılan Lehman Brothers bankı müflis oldu. Yəni, çox böyük, yəni böyüklüyü anlaşılsın deyə aktivləri 660 milyard civarında olan, dollar civarında olan bir bank idi. Amma ondan sonra hökumət özü anladı ki, bir bankın müflis olması çox pis nəticələnə bilər. Buna görə də tədbirlər paketi həyata keçirməyə başladı və çıxış yolu olaraq bankların hamısını almağa, yəni özəlləşdirməyə başladı, dövlət özü olaraq səhmlərini almağa başladı və dövlət özü birbaşa olaraq həmin səhmlərə qarantiya verdi. Və bunun nəticəsi olaraq sonradan həmin o bank sektorunda olan vəziyyət düzəlməyə başladı və 2 il müddətdən sonra təzdən banklara həmin o səhmləri geri satma məcburiyyətində qaldı, yəni qaytardı onları. Amma bu tədbirlər vaxtıkən olmasaydı və inanıram ki, Amerika Birləşmiş Ştatları hələ uzun müddət həmin o krizisdən çıxa bilməyəcəkdi. Çünki bank sektoru domino prinsip əsasında, yəni birinə bir şeyin olmağı insanların inamını itirir və iqtisadiyyatın da özəyi odur ki, pul qoyulmalıdır, inam olmalıdır və insanlar ora vəsait yatırmağa inanmalıdırlar. Digər bir tərəfdən, yəni sağlamlaşdırma həyata keçirilməsi çox müsbət bir amildir ki, bu bankların, belə deyim, tələblərini, yəni onların qarşısında qoyan tələblərində müəyyən müsbət nəticələrə nail olmaq oldu. Çünki palatanda müəyyən tələbləri var banklara qarşı ki, müəyyən bir əmsallar var ki, həmin əmsallar tənzimlənməlidir və s. Amma bu proseslərin davam etdirilməsi lazımdır. Yəni, burada və xüsusilə də biz danışırıq, burada mən xüsusilə vurgulamaq istəyirəm bizim monetar və fiskal siyasətdən də. Bu da xüsusi vurgulanmalıdır ki, məsəl üçün azalma var, dollarlaşmada azalma var. Bunun səbəbləri nədir? Biz baxsaq, görmüş olarıq ki, devalvasiyadan sonra Azərbaycanda Mərkəzi Bankın uçot faiz dərəcəsi 15% səviyyəsinə qədər qalxmışdı. Amma hal-hazırda 8%-ə indirilib və inflyasiya səviyyəsi həddindən artıq, yəni aşağı səviyyələrdədir. Son göstəricilər səhv 2,6% civarında açıqlanıb.
Bir də əhalinin inamınla bağlı, özür istəyirəm, bank sektoruna bağlı olan inamla bağlı bu məsələni qeyd eləmək istərdim ki, bildiyiniz kimi bu proses çərçivəsində müəyyən sağlamlaşdırma addımları da atıldı. Müəyyən bir qrup bankların lisenziyası geri çağırıldı. Burada xüsusi önəmli məsələ bir daha vurulmaq istəyirəm ki, yəni əhali əmanətlərin tam sığortalanması ilə bağlı verilmiş qərar və bütün bunun nəticəsində bir növ 700 milyon manatdan artıq əmanət geri qaytarıldı həmin bankların lisenziyasının ləğv olmasına baxmayaraq. Yəni bu günləri də hər bir vətəndaş öz belə deyək, vəsaitini banka investisiya edəndə onun vəsaitinin geri ödənilməməsinə bağlı bir şübhəsi mövcud deyil. Yəni bütün bunlar praktikada mövcud oldu. Həmin əmanətçilər öz vəsaitlərini geri aldılar və növbəti dövrlərdə də hesab edirəm ki, yəni bu əhalimiz, yəni bu cür təhlükə ilə, yəni bu cür risklə qarşılaşmayacaqdır və onu düşünmür də belə. Bir qədər də proqnozlarla danışaq sonra. Bununla bağlı bir məsələ mən qeyd edeyim. Yəni, mən də qatılan bank sektoru iqtisadi aktivliyin təmin edilməsində, iqtisadi artımın dəstəklənməsində əhəmiyyətli bir istiqamətdir ki, biz bunu deyək, ötən illərdə bank sektorunun üzləşdiyi çətinliklər bizə deyək ki, makroiqtisadi olaraq hansı problemləri yaşatdı, biz bunu artıq deyək ki, bir əyanı olaraq bizə sübut olundu. İndi bu prosesdən dövlətin əlindəki alətlər vasitəsilə bank sektoru xilas edildi. Müəyyən, deyək ki, hər hansı başqa yeni regulyasiyalar da təqdim edildi. Amma bir məsələni biz nəzərə almalıyıq ki, bank sektoru da artıq bundan sonraki dövrlərdə eyni, deyək ki, problemlərlə üzləşməməsi üçün daha öncəki periodda atdığı, deyək ki, yanlış yanaşmalara müəyyən qədər korrektələr eləməlidir ki, yəni dövlətin həmin verdiyi dəstək yenidən onu rahatlaşdırmasın. Yəni bu, deyək ki, ictimaiyyətdə bank sektorunun önəmi ciddi bir, deyək ki, məsələdir və bunu formalaşdırmağa çalışarsan, bank sektor əvvəlki dövrlərdə deyək ki, icra elədiyi yanlış yanaşmalara müəyyən qədər, deyək ki, korrektələr eləməlidir. Sonda istəyərdim bir qədər proqnozlardan danışaq. Vüqar müəllim, 2020-ci il üçün əsas çağırışlar nələrdən ibarətdir? TBS-nin hər bir hesabatı eyni zamanda çağırışlar və təkliflər öz əksini tapır və 2020-ci il Azərbaycan üçün vacib illərdən biri olacaq. Çünki 2020-ci ildə Azərbaycanda strateji yol xəritəsinin birinci mərhələsinin başa çatması idi və 2020-2025-ci illər artıq fərqli və yeni bir dövrdür. O baxımdan İslahatların ikinci mərhələsinin başlanması idi və İslahatların ikinci mərhələsində Azərbaycan artıq fərqli bir həm çağırışla, həm də fərqli bir vəziyyətdə 2020-ci ilə daxil olur. Bu, həm təbii ki, makroiqtisadi stabilliyin əldə edilməsi, iqtisadi artım tempinin qorunub saxlanması və xüsusən qeyri-neft sektorunun iqtisadi artımın ümumi iqtisadi artımdan daha çox yüksək olması ilə bağlı. Nəzərə alsaq ki, strateji yol xəritəsinin birinci mərhələsi başlanan zaman, yəni 2016-cı ilin dekabrında ölkə prezidenti tərəfindən sənəd təsdiq edilən zaman təbii ki, fərqli dövr idi. Manatın məzənnəsi stabil deyildi, volatillik yüksək idi və eyni zamanda banklardan əmanətlərin geri çəkilməsi halları çox idi. Amma artıq ötən 4 il müddətində biz tamamilə fərqli bir iqtisadiyyatı müşahidə edirik. Həm bank sektoruna inamın mərhələli şəkildə bərpa edilməsi, depozit və eləcə də kredit portfelinin strukturunda valyuta dəyişiklərinin baş verməsi və müsbət dəyişiklərinin baş verməsi və bu kontekstdə həm bank sektoru, bütövlükdə maliyyə sektoru və xidmətlər sektoru artıq 2020-ci ilə fərqli bir durumla daxil olur və təbii ki, mövcud çağırışlar 2020-ci ildə də israatların davam edəcəyi və israatların davam edəcəyi kontekstdədir. Təbii ki, bizim digər hesabatlarda, o cümlədən kredit reytinglərimizdə yeni irəliləşlərin olacağından xəbər verir. Təşəkkür edirik hər birinizə, vaxt avu studiyamıza gəldiyinizə görə. Bizə ayrılan vaxt artıq yekunlaşdı. Bəli, hörmətli tamaşaçılar, biz sizinlə sabah yenə eyni vaxtda görüşəcəyik. Salamat qalın. Və unutmayın ki, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşərik.